Ben Nazım oğlu Mehmet Zade. Ben Hüdayar Müslüm oğlu Yusuf Zade. Mən belə video rolikləri gördükdən sonra xalqımıza müraciət eləməyə qərarına gəldim. Xahiş edirəm xalqımızdan belə video roliklər qarşınıza çıxanda etiraz edəsiniz. Burada bizim şəhid balalarımızı başqa səsdən danışdırıb özləri haqqında məlumat verirlər. Yəni heç cürə bu uyğun bir iş deyil. Şəhidin adından istifadə edib takip yığmaq Instagram səhifəsində, TikTok səhifələrində takipə görə bunları eləmək lazım deyil. Çox xahiş edirəm xalqımızdan bir ana kimi harda rastınıza çıxsa etiraz eləyin. Ona görə ki, bu uşaqlar özləri haqqında məlumatı şəhid olmaqları ilə, torpaqlarımız uğrunda canlarını verməklə vermişdilər. Bütün xalqımız da bunu bilir. Belə işlərlə məşğul olmaqdansa, yaxşı olardı ki, onlar şəhidlər xiyabanını ziyarət eləsinlər, bir hansısa şəhidin üstünü, qəbir daşını çifli görəndə təmizləsinlər. Belə şeylər daha yaxşı olardı ki, nəinki uşaqlarımızı başqa səslə video rolik düzəltmək. Bir aralarda olmuşdu. Uşaqlar, ana mən şəhid oldum. Belə sözlər ananın ürəyini yaralamaq lazım deyil. Ana da bilir ki, oğul şəhid olubdu torpaq uğrunda, millət uğrunda. Bala da bunu özü sevə-sevə elədiyi üçün biz hər şeyə rəğmən buna dözüb dayanırıq. Amma belə paylaşımlar lazım deyil. Belə paylaşımlar eləyib anaları incitmək lazım deyil. Şəkildən video rolik düzəltmək.